Salam, saxtakar hakimləri ilə bol olan məhkəməyə malik ədalətpərvər xalqım. Bakıda bu günlərdə zorlanma hadisəsi baş verdi. Ədalət Konstitusiya Məhkəməsi tərəfindən zorlandı. Əlbəttə ki, növbəti dəfə. Bu qədər insanın haqqını, bu qədər insanın lənətini üzərinə götürən Femidanın tərəsi sıradan çıxdı. Daha dəqiq desək, çıxarıldı. Amma əmin olun ki, bu belə çox getməyəcək. Çox tezliklə, məhz bu məhkəmə öz çıxardığı saxta qərarın qurbanı olacaq. Koronavirus dünyada çox hadisələrə səbəb oldu. İtaliya karantinə büründü, İranda insanlar yol gedə-gedə dünyasını dəyişdi. Bildiyiniz əsl Hollywood filmlərində baş verən Armagedondur. Dünya milyarderlərinin çörəyinə bais olan bu virus neftin qiymətinin də yerə girməsinə səbəb oldu. Azərbaycanda bu virusa yolxan güya ki az adam olmasına baxmayaraq ara sıra 2-2 xəstəliyin aşkar olunması xəbərləri gəlir. Azərbaycanın iqtisadiyyatının axırına bu virus çıxmasa da, neftin güppultu ilə yerə girməsi milyonları darmadağın edən məmurlarımızın keyfinə soğan doğradı. Ölkədə spekulyantlıq edib, maska və spirtin qiymətlərini artıran məmurların qafası qiymət artımına, qıtlığına necə qarışdısa, Allahın zərbəni başqa tərəfdən vuracağını gözləmədilər. Allah bir yandan alanda, bir yandan verdiyi kimi, bir yandan verəndə də digər tərəfdən aldı. Yəni ki, Tanrı Azərbaycan Femidasından fərqli olaraq daim bərabərliyi qoruyur. Allahun əkbər! Keçən dəfə sizə koronavirusdan istifadə edib, xalqın sağlamlığı üzərində milyonlar qazanıb, sonra da Milli Məclisə ustanovka olunan millətin killerlərindən biri haqqında danışdım. Kəmaləddin Qafarovdan və söz verdim ki, digərlərini də sizə tanıdacam. Bugün sizə daha bir monopolist şirkətlərdən birinin Avramedin sahibi olan Cavanşir Feyziyevdən danışacağım. Hə, Rasimçik, başlayaq. Yaxın gəlin. Başlayırıq, ha? Boşu. Hə. Ay, digər də, na, başlayırıq. Cavanşir Feyziyev 1963-cü ildə Şəki rayonunun Böyük Dəhnə kəndində anadan olub. 1970-77-ci illərdə Böyük Dəhnə kənd orta məktəbində, 1977-80-ci illərdə Turan qəsəbəsində riyaziyyat təmayüllü internet məktəbində orta təhsil alıb. 1983-85-ci illərdə Qazaxıstanda həqiqi hərbi xidmətdə olub. 86-91-ci illərdə Azərbaycan Pedagoji Xarici Dillər İnstitutun tərcümə fakültəsində təhsil alıb və İnstitut tərcüməçi müəllim ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. 1992-94-cü illərdə Azərbaycan Pedagoji Xarici Dillər İnstitutun tərcümə kafedrasının müəllimi vəzifəsində işləyib. 1994-95-ci illərdə Belçikanın Sərhədsiz Həkimlər Humanitar Təşkilatında tərcüməçi və inzibatçı vəzifələrində çalışıb. 1995-98-ci illərdə ABŞ-ın Philip Morris şirkətinin Qafqaz nümayəndəliyində Azərbaycan üzrə şöbə müdiri işləyib. Sən kimədir? Üzülür reymi. Onu nə sıxılır reymi. Böz sayıda. Sən də iki kəlmə söz deyirsən, sonra soxub gedirsən. Sağ olun, böz sürünə. O, deyən, konsert qabağdadır. 1998-2002-ci illərdə Planet Co. Ltd. şirkətinin təsisçisi və direktoru, 2002-2010-cu illərdə Avramed şirkətinin həm təsisçisi və baş direktoru olub. Tour Invest şirkətinin və Discovery Azərbaycan elmi kütləvi jurnalının təsisçisi və baş redaktorudur. 2011-ci ildən Azərbaycan Respublikası Milli Elmlər Akademiyasının Fəlsəfə, Sosiologiya və Hüquq İnstitutunun doktorantıdır. 2013-cü ildə Azərbaycan Respublikasının Mətbuat Şurasının İdarə Heyətinin üzvü seçilib. Aləm dəyib bir-birini həftə becərdi. Azərbaycan Respublikasının 4-cü, 5-ci və artıq xeyirli olmasın 6-cı çağırış Milli Məclisinə 115 sayılı Şəki Kənd 2-ci seçki dairəsindən deputatdır. Əgər sən bilseydin ki, mən necə o zad olmaq istəyirəm? Deputat. Deputat mı? Deputat. Artıq bir neçə aydır ki, bütün dünyanı sarsıdan ölümcül koronavirus epidemiyasının Azərbaycanda da aşkarlanması cəmiyyətdə ciddi narahatçılığa səbəb olub. Ölkədə beynəlxalq standartlara cavab verən biotəhlükəsizlik laboratoriyaları yaradılıb. Bir sıra xüsusi təhlükəli xəstəliklərin molekulyar diaqnostikası üzrə ixtisaslaşan bu laboratoriyalar paytaxtda, eləcə də regionlarda fəaliyyət göstərir. Göstərir, amma nə olsun? Masallıda karantində olan vətəndaşlarımızın bizə göndərdiyi müraciətdə hər şeyin bu qədər gözəl olmadığı açıq-aydın görsənir. Necə deyərlər? Üstü bəzək, altı təzək. Çox yalan məlumatlar verirlər və deyirlər ki, hər bir işi görmüşük, hər bir tədbiri görmüşük, amma görünən budur ki, biz burada Allah şahid edir ki, biz bunları görürük, burada da qalanlar heç biri karantində qalmağa etiraz eləmirlər.
Əksinə burada qalanlar karantinde qalmağı dəstəkləyirlər. Ancaq karantinde qalma şəraiti ki, pis gündədir, bərbad gündədir, ondan narazıdırlar ki, niyə? Niyəsi budur ki, bir nəfərin burada tutulmağı bu şəraitdə səbəb olur ki, avtomatik qalanları da o virusun muqtala olsun. Devlet tarafından ayrılan lavazimatlar bize vaxtında gelip yetişmir, çatmır, eskiliğinle gelirler. Bütün anları gün orta yemeği getirirler, gün orta gelen yemek harap olur. Bu günlerde kararlı gün orta yemeği gelsin, hal hazırda saat neçedir, bakabilirsiniz. 15-30 saat deməli 4'e kalır. Hələ saat 4'e kalmağına baxmayaraq yemək gəlmir. Bir xəstəxananın həkimi gəlsin bura dərdimizi deyək və bizə cavab verirlər ki, xəstəxananın həkimi, baş həkimi deyir ki, mən ora getmirəm. Əhali arasında koronavirusla bağlı panika aradan qalxıbmı? Xeyr. Səbəb isə hələ də bəzi işbazların bu vəziyyətdən istifadə edərək xalqın sağlamlığı üzərində var dövlət yığma istəyidir. Belə ki, hələ koronavirus Azərbaycana keçməmiş, qonşu İranda yayıldıqdan dərhal sonra ölkədə elementar tibbi vasitələr, xüsusən də spirt və sadə tibbi maskalar qıtlaşmağa başladı. Azərbaycanda ilk koronavirusa yoluxma faktının qeydə alındığı xəbərindən sonra isə spirt və tibbi maskalar apteklərdən tamamilə yoxa çıxdı. Artıq bir müddətdir ki, Bakının əksər apteklərində tibbi spirt və maskaları, hətta qrip əleyhinə dərmanları tapmaq qeyri-mümkündür. Baxmayaraq ki, Nazirlər Kabineti epidemiyadan qorunmaq üçün ölkədə kifayət qədər tibbi ləvazimatların olduğunu açıqlayıb. Apteklərdə isə bunun tam əksini müşahidə edirik. Bəzi apteklərdə isə maska və spirtlər dəyərindən dəfələrlə artıq qiymətə satılmaqdadır. Bu da təbii olaraq əhali arasında ciddi narazılığa səbəb olub. Belə anlaşılır ki, işbazlar koronavirus epidemiyası ilə bağlı əhalinin narazıcılığından istifadə edərək, əvvəlcə maska və spirt qıtlığı yaradaraq ölkədə təşvişin artmasına səbəb olublar. Sonra isə maska və spirti apteklərdə baha qiymətdən satışa çıxardaraq böyük pullar qazanıblar. Yəni klassik fırıldaqçılıqdan istifadə edərək ciblərini doldurublar. Belələrinə nə ad vermək olar? Qrabiçel, tüfeyli! Apteklər problemin onlarla bağlı olmadığını deyir bəzi aptek sahibləri, maska və spirtləri satıb qurtardıqlarını, yeni partiyanın isə gəlmədiyini söylüyür. Qıtlıq da güya məhz bu səbəbdən yaranır. Maska və spirti baha satan apteklər isə qiyməti özlərinin deyil, onları dərman və tibbi ləvazimatlarla təmin edən şirkətlərin qaldırdığını iddia edirlər. Bu qiymət artımının və qıtlığın dırnaqarası qəhrəmanlarından biri də Avramet şirkəti və onun sahibi Cavanşir Feyziyevdir. Ay qəhrəman! Məlum olduğu kimi, Avramet şirkəti ölkədə dərman, tibbi ləvazimat və preparatlar bazarının böyük hissəsini nəzarət edir. Ölkədəki apteklərin əksəriyyəti ya birbaşa Avramet şirkətinin nəzarətindədir, ya da dərman, tibbi ləvazimat və preparatları bu şirkətdən alır. Buna görə də ölkədə maska və spirtlə bağlı yaranmış problemin həm də Avramet şirkəti ilə bağlı olduğu şübhə doğurmur. Sosial şəbəkələrdə, internet televiziyalarında Avramet şirkətinin sahibi kimi tanınan deputat Cavanşir Feyziyevə qarşı ağır ittihamlar səsləndirilib. Məhz onun göstərişi ilə apteklərə maskaların verilməsinin məhdudlaşdırıldığı, qiymətinin kəskin artırıldığı bildirilir. Vətəndaşlar bu faktı qəti şəkildə pisləyərək hökuməti Avramet şirkəti və onun rəhbərliyi ilə bağlı tədbir görməyə çağırıblar. Bu qıtlıqdan istifadə edən monopolistlərin, fırıldaqçıların qazancı bilirsiniz nə qədərdir? Təsəvvür edin ki, dərman və tibbi vasitələr bazarını inhisarda saxlayan şirkətlərin sadə maskaları dəyərindən 10 dəfələrlə artıq qiymətə satması onlara nə az nə çox, bir həftə ərzində 20 milyon əlavə qazanc gətirib. Xatırladım ki, hələ 2015-ci ildə manatın kəskin devalvasiyasından sonra dərman şirkətləri, o cümlədən Avramet qiymətləri kəskin artırmışdı. Prezidentin tapşırığından sonra Səhiyyə Nazirliyi və İqtisadi İnkişaf Nazirliyi apteklərdə monitorinqlər apararaq qiymətlərin ən azı 30%, bəzən isə dəfələrlə artırıldığını təsbit etmişdi. Həmin vaxt dövlət strukturları dərman şirkətlərinin rəhbərlərini yola gətirməyə çalışdılar ki, heç olmasa qiymətlərin artımını müvəqqəti dayandırsınlar. Şirkət rəhbərləri dövlət qurumlarının bu çağırışına razılıq versə də, apteklərə dərman verilməsini dayandırmışdılar. Depolardan apteklərə yalnız gündəlik ehtiyac duyulan ucuz dərmanlar verilirdi. Bir çox xəstələr üçün həyatı əhəmiyyət daşıyan dərmanların satışı isə dayandırılmışdı. Başqa sözlə, dövlətin siyasəti sabotaj edilmişdi. Bu sabotajdır. Sabotaj nədir?
Həmin vaxt Prezident İlham Əliyev buna sərt reaksiya verərək ölkədə dərmanlara vahid qiymət qoyulmasının zəruri olduğunu bildirmişdi. Ancaq hazırki vəziyyət dərman şirkətlərinin bu xəbərdarlığı yaddan çıxardığını göstərir. Başda qeybə çəkilmiş Səhiyyə Naziri Oqtay Şirəliyev və rəhmətlik Azərbaycan Səhiyyə Nazirliyi olmaqla bütün dövlət qurumları isə sadəcə vəziyyəti müşahidə edirlər. Görünür, problemin həlli üçün yenə də Prezidentin müdaxiləsinə ehtiyac var. Eyni zamanda dərman şirkətlərinin o cümlədən Avramedin qarşıdakı aylarda regionda, eləcə də ölkədə vəziyyətin daha da kəskinləşə biləcəyini nəzərə alaraq, sonralar daha baha qiymətə satmaq üçün maska və spirtin böyük hissəsini gizli ambarlarında saxladığına dair iddialar var. Bəzi iddialarda isə dərman şirkətlərinin ölkədəki bəzi tibbi ləvazimat və preparatları, o cümlədən maskaları, koronavirusun geniş yayılması səbəbindən ciddi ehtiyac duyulan və bu üzdən də qiyməti qalxan ölkələrə, Çinə, İrana satdıqları bildirilir. Yeni deputat təyinatının yeyib içməyini verməmiş, tənqid atəşinə tutulan Cavanşir Feyziyev bu iddiamlara belə cavab verib. Stat. Bəli, vaxtında mən Azərbaycanda Avramed farmasevtik şirkətini yaratmışdım, amma 2010-cu ildə deputat seçildikdən sonra icraçı direktor postunu tərk etdim. 2016-cı ildə ümumiyyətlə şirkətin bütün aksiyalarını satdım. Yəni, Avramedə son 5 ildə heç bir aidiyyatım yoxdur. Amma kütləvi informasiya vasitələrində şirkətin müxtəlif problemləri ilə bağlı, indi də maskaların defisiti ilə bağlı adımı hallandırırlar. Kütləvi informasiya vasitələrinə xəbərdarlıq edirəm ki, əgər adımı bir də Avramedin işi ilə hallandırsalar, həmin media qurumu ilə məsələnin məhkəmə prosesi çərçivəsində həll edəcəm. Statın sonu. Şirkətimizin deputat Cavanşir Feyziyev ilə əlaqəli olması barədə məlumatlar yalandır. Feyziyev 2016-cı ildə tam olaraq şirkətdən gedib. O, hazırda Milli Məclisin deputatıdır və onun keçmiş işçiləri kimi bildiyimiz yalnız bundan ibarətdir. Görünür ki, deputat Feyziyevin və Avramedin adını ləkələmək istəyən şəxslər var. Maskalar ətrafında ajataj isə anlaşılmazdır. Bu müdafiə vasitələri 10 milyon əhali üçün deyil, xəstələr üçün nəzərdə tutulub. Sadəcə insanlar koronavirusdan qorxur və maskaları çoxlu miqdarda alırlar və təbii ki, bu işdə pul qazanmaq istəyən işbazlar da az deyil. Bu sözləri isə Avramed şirkətinin icraçı direktoru Əzizə Baxşıyeva dilə gətirib. Hə, Əzizə xanım, dünyada sosial şəbəkələr, televiziyalar deyə bir şey var. Bu etiraz səsini ucaldan Əzizə Baxşıyevanı da sizə tanıtmaq istəyirəm. Bugünlərdə Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları ölkə ərazisində son günlər tibbi maskalara artan tələbatdan sui-istifadə edərək bu ləvazimatların real dəyərlərindən dəfələrlə baha qiymət satışını həyata keçirməyə cəhd edən, habelə qaçaqmalçılıq yolu ilə ölkə hüdudlarından kənara çıxarmağa çalışan şəxslərə qarşı əməliyyat keçirib. Baş idarənin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində ümumilikdə 1 milyon 50 min ədəd tibbi maska müəyyən edilərək dəstə üzvlərindən maddi sübut kimi götürülüb. Saxlanılan şəxslərdən biri kim ola? Həmən bu Əzizə Baxşıyevanın həyat yoldaşı Riyad Məmmədov. Riyad Məmmədov həm də aptek müdiridir. Riyad Məmmədov əməliyyat zamanı saxlanılsa da daha sonra sərbəst buraxılıb. O, əməliyyat zamanı çəkilən video və foto görüntülərə də düşüb. Heç bir xəbər agentliyi xəbərlərində onun adını qeyd etməmişdi. Televiziyalar Riyadın görüntülərini versə də adını hallandırmamışdı. Bu verilişi hazırlayarkən bir də nə görsəm yaxşıdır. Avramed Company qapalı səhmdar cəmiyyətinin bu mübariz baş direktoru Əzizə Baxşıyeva işdən çıxarılıb. Kimi işdən götürürlər? Səni. Məni? Hə? Və səni? Mir, səsini kəsin! Şirkətin yaydığı məlumatda bildirilir ki, Əzizə Baxşıyeva rəsmi olaraq 20 fevral 2020-ci il tarixindən istefa ərizəsi yazıb və həmin tarixdən 6 mart 2020-ci il tarixinə dək təhvil təslim prosesində olub. Hazırda Əzizə Baxşıyevanın Avramed Company qapalı səhmdar cəmiyyəti ilə birbaşa və dolayısı əlaqəsi mövcud deyil. Cavanşir Feyziyev güya ki, cəld tərpənib Əzizə Baxşıyevanı işdən çıxarmaqla saxlanılan 1 milyonluq tibbi maskanın məsuliyyətini üzərindən atmağa çalışıb. Amma inanın mənə, bu iştirak etdiyini seçkilər qədər saxta görünür. Məni hələ belə ciblə salan olmamışdı. Bəs Cavanşir Feyziyevin bu şirkətdən yığdığı pullar haralara xərclənir, birini deyəcəm. Cavanşir Feyziyev oğlu Orxan Feyziyevə 2019-cu ildə dəbdəbəli toy keçirib.
Mərasim paytaxtın ən prestijli otellərindən biri olan JW Marriott Abşeron Bakuda təşkil olunub. Şəkinin oliqarx deputatının oğlu Orxan Feyziyev Pınar adlı xanımla ailə həyatı qurub. Allah xoşbəxt eləsin. Toy mərasimində xalq artistləri Gülyaz və Gülyanaq Məmmədovalar, Röya Ayxan, Mir Yusif, Müğənni Azad Şabanov, digər populyar ifaçılar və sənət adamları iştirak ediblər. Hə, yeri gəlmişkən, Gülyaz Məmmədova məsələsinə yenidən qayıdacaq. Qeyd edim ki, cütlüyün dəvdəbəli nişan mərasimi isə Four Seasons Baku otelində olmuşdu. Bir tuş! Cavanşir Feyziyev tək bu sadaladıqlarımızla yadda qalmayıb. Onun adı mediada 2019-cu ildə ölümlə nəticələnən qəzada çəkilmişdi. Hadisə Xəzər rayonu Qala qəsəbəsi ərazisində baş vermişdi. Belə ki, Porsche Cayenne GTS markalı 90FC-111 dövlət qeydiyyat nişanlı avtomobil Mərdəkan istiqamətində hərəkət edərkən 40-45 yaşlı qadını vurub. Zərbənin gücündən yolun əks istiqamətinə düşən qadın Volkswagen Passat markalı 99CD-689 nömrə nişanlı avtomobilin altında qalıb və yerindəcə keçinib. İlkin araşdırmalar zamanı ölən qadının 1975-ci il təvəllüdü Hüseynova Sevinç Cabir qızı olması müəyyənləşdirilib. Hadisə ilə bağlı mediada yayılan məlumatda bildirilir ki, qəzanı törədən Abbasov Fərdi Həsənova oğlu Avromet MMC-də çalışır və avtomobil də həmin şirkətin adına qeydiyyatdadır. Hadisədən dərhal sonra Porsche Cayenne GTS markalı avtomobilin sükanı arxasında deputat Cavanşir Feyziyevin olduğu bildirilsə də, sonradan yayılan məlumatlarda deyilirdi ki, sükan arxasında Cavanşir Feyziyev yox, sürücüsü Fərdi Abbasov olub. Hələ o zaman söhbət gəzirdi ki, Fərdini prosesə sonradan cəlb ediblər. Qadını vuran Porsche Cayenne GTS markalı avtomobilin üzərindəki 90FC-111 dövlət qeydiyyat nişanından isə müxtəlif vaxtlarda başqa avtomobillərin də üzərinə taxıldığı bildirilirdi. Jurnalist araşdırması zamanı məlum oldu ki, avtomobil Feyziyev Cavanşir Əyyuboğlunun adınadır və qeydiyyat zamanı sistemə 055-444-1133 sayılı telefon nömrəsi ilə daxil edilib. Həmin nömrəyə edilən zənglərə cavab verən şəxs isə bildirmişdi ki, telefon başqasındır və hazırda sahibi yanında deyil. Araşdırma zamanı o da məlum oldu ki, Porsche Cayenne GTS 90FC-111 dövlət qeydiyyat nişanlı avtomobilin idarə olunması üçün qəza zamanı sükan arxasında olduğu deyilən Fərdi Abbasovun adına heç bir etibarnamə yoxdur və olmayıb. Qəza haqqında danışan Cavanşir Feyziyev isə bu sözləri demişdi. Stat, qəza baş verən zaman mən Bakıda olmamışam. Mən fevralın 12-sindən Brüsseldə səfərdəyəm. Bakıya yeni qayıtmışam. Maşını idarə edən sürücüm olub. Adam qəza törədib araşdırılır. Kim günahkardırsa cəzasını da çəkəcək. Hesab edirəm ki, burada qeyri-adi nəsə yoxdur. Qəza hər kəsin başına gələ bilər. Heç kəs bu cür hadisələrdən sığortalanmayıb. Statın sonu. Yerli kütləvi informasiya vasitələri Cavanşir Feyziyevin hadisə zamanı Bakıda olub-olmamasını araşdırıb. Məlum olub ki, deputat dediyi kimi fevralın 12-sində deyil, yanvar ayında Brüsseldə səfərdə olub. Bu barədə hətta Azərtacın məlumatında deyilirdi. Məlumatda səfərin yanvarın 31-də yekunlaşdığı bildirilmişdi. Cavanşir Feyziyev daha sonra bunları əlavə edib. Məyər Bakıda cəmi 1-2 Porsche var, Bakıda minlərlə Porsche var. Digər tərəfdən isə Porsche nə vaxtdan bağlı maşın olub. Porsche orta qiymətə olan maşındır. Məyər deputatın Porsche-si ola bilməz? Yox, Cavanşir müəllim, ola bilməz. Təbii ki, həmin deputatın şəxsi şirkəti yoxdursa, haram pullar yemirsə, nəzərə alsaq ki, Porsche Cayenne GTS markalı avtomobilin hələ 2013-cü il modelinin qiyməti nə az nə çox 50.000 dollar civarındadır və sıravi deputatın maaşı 2500 manatdan yuxarı deyil, onda ola bilməz. Özünüzü aldada bilərsiniz, amma medianı yox. Gələk xalq artisti Gülyaz Məmmədovaya. Deyəcəksiniz, əşi, uşağın toyunda oxuyub və salam da böyük iş olub. Bəli, böyük iş olub, amma toyda yox, biznesdə. Mediada gedən məlumatlara əsasən Cavanşir Feyziyev hazırda həbsdə olan Quşqar ləqəbli keçmiş deputat Hüseyn Abdullayevdən dəyəri 10 milyonlarla ölçülən obyekt alıb. Bu fakt ölkə gündəmini tez bir zamanda zəbt etdi və məsələdə bir neçə şəxsin, o cümlədən məşhur müğənni Gülyaz Məmmədovanın adı keçdi.
Bildirildi ki, Cavanşir Feyziyev Hüseyin Abdullayevdən aldığı obyekti xalq artisti Gülyaz Məmmədovanın adına rəsmiləşdirib. Xalq artisti Gülyaz Məmmədova məsələyə münasibət bildirərkən bunları deyib. Sizdən bir ricam var, bu söhbəti çox qabartmayaq. İllər əvvəl olmuş bir söhbətdir, hamı obyekt əmlak ala bilər. Birincisi, mənim Hüseyin Abdullayevlə heç bir bağlılığım yoxdur. İkincisi də Cavanşir Feyziyev əmim oğludur, qohumumdur. Bu məsələni böyütməyə dəyməz, bir məlumatı yazırlar, başqası da uzadır, böyüdür. Lazım deyil, köhnə söhbətdir. Belə söhbətləri ağartmağa dəyməz. Mahında necə deyirlər? Məhləmizdə bir quyu var, əmi qızı. İçməyə sərin suyu var, əmi qızı. İçmişəm, ayıq olmuşam, əmi qızı. Mən sənə layiq olmuşam, əmi qızı. Hə, əmi qızı. Dediyim kimi, mediaya bu variantlar keçmir. Araşdırmalar nəticəsində əldə olunan məlumatda deyilir ki, Gülyaz xanım yalan deyir. Məlumatda bildirilir ki, deputat və xalq artisti eyni kətdən olsalar da əm uşağı deyirlər. Hər ikisi Şəkinin Böyük Dəhnə kəndindəndir. Cavanşir Feyziyev və Gülyaz Məmmədova eyni kənddə doğulsalar da əm uşağı deyirlər. Ola bilsin, sonradan hansısa qohumluq əlaqələri yaranıb, amma dəqiq məlumatdır ki, onlar əmi oğlu, əmi qızı deyirlər. Bunu onların soyadları da təsdiqləyir. Məmmədova Gülyaz xanımın qızlıq soyadıdır. Cavanşir Feyziyev isə təbii ki, sonradan soyadını dəyişəsi deyildi. O da onun atasından gəlmə soyadıdır. Bu arada millət vəkili Cavanşir Feyziyev iddia etdi ki, 2015-ci ildə növbəti parlament seçkilərindən sonra Avrametdə təsisçilik hüququndan imtina edib və öz səhmlərini satıb. Əcəba Cavanşir Feyziyev bu səhmləri kimə satıb? Onu da qeyd edək ki, Avramet Company Qapalı Səhmdar Cəmiyyəti Vergilər Nazirliyinin Milli Gəlirlər Baş İdarəsində 2001-ci il dekabrın 20-sində 57 min manat nizamnamə kapitalı ilə qeydiyyatdan keçib. Hüquqi ünvanı Bakı şəhəri Nizami rayonu Nizami Abdullayev ev 47 qanuni təmsilçisi Kamran Aqasi Akifoğludur. Dövlət reyestrindən son çıxarış isə elə bu günlərdə, mart ayının 10-unda verilib. İndi Əzizə Baxşıyevanın gedişindən sonra şirkətə məhz Kamran Aqasi rəhbərlik edir. Bu il başlayandan 4 əskərimiz şəhid oldu, 4 sərhədçimiz, kimlərinsə saxtakarlığının, kimlərinsə yalanının və bizlərin, xalqın səbrinin qurbanı oldu bu gidlərimiz. Öz yaxamızı kənara çəkməyin, bəli, günahkar bizlərik, hamımız. Biz niyə? Deyib gözlərinizi döyməyin. Seçkiyə getməyib saxtakarlara şərait yaradan, şəhid ölümlərinə, seçki saxtakarlığına, saxta parlamentə, saxta məmurların bizi artıq 30 ildir Qarabağ nağrı ilə aldatmasına susan, bahalı həyat yaşayan müdafiə nazirimizdən, bu iqtidardan Qarabağın dərhal azad edilməsini tələb etməyən, saxta hakimlərin qərarına susqunluq nümayiş etdirən, bu hakimiyyətə mən sənin xidmətçin deyiləm, sən mənə xidmət etməlisin deməyən bizlər günahkar. Allah səbrimizi kəssin, çünki Allah səbirli ol dedi, lal ol, zəlil ol demədi. Şəhidimizi iqtidarlı müxalifətli bir araya gəlib dəfn edə bilmiriksə daha nə deyim? Lazımı gözləyən səbirli xalqım, gözləmə. Bu səbirdən nə lazım gələcək, nə də yurdumuza qələbə. Allah şəhidlərimizə yox, xalq olaraq bizlərə rəhmət eləsin. Çünki şəhidlər ölməyib, yaşayırlar. Amma biz diriykən özümüzü öllüyə vurmuşuq. Nə vaxtı xalq olaraq zuhur etməmiz ümidi ilə yuxunuz şirin olsun. Bu çapaya o lazım gəlmədi. Gəlmədi bu lazım o. Bu torpaq lazım olmadı bizə ta. Mən çürdüm, bax, öldüm burada. Mən məhv olmuşam, mənim ucu içib tüyüyüm. Alın da mənim torpağımı, niyə almırsınız? Həbsə bir qeyrət yoxdur mu ki, bu qədər ölənlərin ruhu bizi torpağın altına tez aparmır ki, bunları görməyək. Biz tələb eləməliyik, hamımız, balaca-balaca uşaqlar da tələb eləməliyik. O yuxarıda oturanlar, Aqil Abbas buradadır. Çatdır o yuxarıda oturanlara, Fuad Şəhriyaroğlu deyir ki, mənim torpağımı alırsınız, alın. Almışsınız da basın bayrağı.